anadan olan vaxtı torpaqlarımız işğal olundu. Bu özünü başa düşəndən can atırdı ki, bu torpaqları geri alacağım. Elə oldu ki, özünü başa düşəndən sonra hərbi hissiyyət getdi, hərbi hissiyyətdən qayıdandan sonra 2019-cu ildə hərbi hissiyyət sənət verdi, ora daxil oldu. Orada Naxçıvan Qırbaq polkuna daxil oldu. Orada bir il, iki ay orada xidmət elədikdən sonra xüsusi təyinatdan bunları Bakıya dəvət elədilər ki, döyüşə getməyə. Dedi bir oğlu, mən başıma o bereti qoymaq istəyirəm, mən kəşfiyyatçı olmaq istəyirəm, mən gedəcəm. Dedim ki, day oğlu, həqiqətən o papağı hər adam başına qoya bilmir. Kəşfiyyatçı elə belə deyil. Xüsusi təyinatçı elə belə deyil. Belə-belə dedi, mən gedəcəm. Çox şükür Allahım, o getdi, o papağı imtihan verdi, aldı. Aldı, bu döyüşə getdi. Döyüşə gedəndə mən buna zəng elədim. Dedi ki, bibi oğlu, belə-belə bir kelet başa saldım. Dedim, bura baxma, ora başqa cürədir, belə-belə, biz olmuşuq, belə-belə. Dedi ki, narahat olma. Mən bura sıf 13-ün gəlmişəm ki, mən torpaqlarımızı almayınca dala qayıtmayacağım. Bu elə də getdi. O zaman birinci önə çıxıb deyib ki, mən gedib o əhk eləmişəm ki, o gedən torpaqlarımızı mən geri alacaq. Həqiqətən də birinci döyüşə çıxdı, 300 nəfərlə də getdilər döyüşə. Bir neçə rayonlarımıza ala-ala getdi Xocabənddə, yəni sonuna çatamadı. O şeyləri görə bilmədi ki, sonuna qədər bayrağı vura Şuşa torpağına. Xocabənddə şəhid oldu. 2-3 rayonlar ala-ala getdisə, axırıncı da buna bir də zəng elədim, zəh çatmadı. Orada uşaqların əlaqə saxladım, zəh çatmadı. Dedilər ki, sonra zəh gəldi ki, belə-belə orada şəhid oldu. Həqiqətən, bu dolduğu bir gündən, yəni onu fikirləşirdi ki, mən, hətta orada uşaqlar var, dedi ki, Zülalı yaralananda götürmək istədik. Dedi ki, mən buradan götürmə. Mən bura geri qayıtmaq üçün gəlməmişəm. Mən bura gəlmişəm ki, öz torpaqlarımızda şəhid oldu. Onu da anlına o yazılmışdı. Allah rəhmət eləsin. Həqiqətən də Zülal, həqiqətən də belə bunu ana doğduğu bir gündən şəhidliyə doğulmuşdu. Ana üçün ən çətin dərddir bu. Ancaq mən fəxr edirəm ki, mən hələ bir oğlum olub. Oğlum ki, vətən üçün, millət üçün döyüşüb, torpağımızı qutarıblar oradan. Mən fəxr edirəm, Zülal kimi uşaqlar çox olsun millətimiz, nətər demirəm. Qeyr verən övladlar çox olsun. Mən Zülalınla fəxr eləyirəm. Torpaq sağ olsun, vətən sağ olsun. Qardaşımın hər zaman istəyirdi ki, vətən uğrunda şəhid olmağını. Hər zaman öz arzusu idi vətən yolunda canınla keçməyə. Hər zaman istədiyi kimində oldu, arzuları yerinə çatdı, şəhid oldu. Onu da talihi belə gətirdi. Vətənimiz sağ olsun, bayrağımız sağ olsun. Çox şükür Allah, həqiqətən də bu kişi kimi getdi xidmət elədi. Döyüşdü, torpaqlarımızı almağa indi. Onun da Allah təala arzusu orada qoydu. Bunun da talihi beləncisi oldu. Yenə də bayrağımız, vətənimiz, baş komandanımız sağ olsun. Bununki də bura qədər idi.